Bütün idman növlərində olduğu kimi futbolda da qələbəyə çatmaq üçün müxtəlif fəndlərdən, taktiki gedişlərdən, kombinasiyalardan istifadə olunur. Bugün Azərbaycana məxsus bir taktiki gedişdən, onun tarixindən danışacağıq. Beləliklə, Azərbaycan sayağı künc zərbəsi. Bu adi bir zərbədir, standart vəziyyətdir. Yəni, bu da futbolçunun diqqətli olmağı lazımdır. Hücumçular müdafiəçilərin fikrini yayındırır, bütün fikir cəmləşir qapıya. O an momentdə, o dəqiqədə hücumçu pası verir ön xəttdə. İki oyuncu qaçıb topu bıraxır, üçüncü qapıya zərbə alır. Yəni, sadə, amma çox effektiv bir fikir zərbəsidir. 93-cü ildə Neftçi komandasına baş məşqçi təyin olundum. Çempionatın sonu idi. Və demək olar ki, gələn il üçün planları dizanda keçirilən bundan öncə il lazım olan səviyyədə təhlil olundu və gördüm ki, səviyyəcən üstün olan Neftçi komandanın futbolçuları tez-tez oyunlarda belə demək olarsa duran toplara, yəni standart vəziyyətlərdən tam şəkildə istifadə edə bilmirlər. Deyə bilərəm ki, tək künc zərbələr deyildi. Yəni, cərimə zərbələr, sərbəst zərbələr, ayrı-ayrı, demək olar ki, yan xəttdən topu oyuna daxil eləməkdən ayrı-ayrı variantlara əl tutdum. Ancaq özünü doğrudan və demək olar ki, hamılıqlı ilə futbolçulardan tutmuş məşqçilər və bəlkə də azarkeşlərin xoşuna gələn bu birinci künc zərbəsi oldu. Oser, 1995-ci il, 6 sentyabr. Azərbaycan futbol tarixinin ən dəhşətli oyunu. Müharibə üzündən rəqiblərini evində belə qəbul edə bilməyən bir komanda səfərə yollanaraq Zidane, Lizarazio, Deschamps, Desailly və digər ulduzlara qarşı oynamalıydı. Təbii ki, gələcək dünya və Avropa çempionları ilə maçda uğur haqda düşünmək mümkünsüz idi. Amma gənc ölkənin komandası hələ oyunun əvvəlində hər kəsi təəccübləndirmişdi. C'est filé beaucoup de fois, c'est bien fait. Oh là là. Oh, c'est superbe. Ah, un passement de jambe. Ümumiyyətlə bunu ilk dəfə biz 93-dən başlayarkən biz onun bəhrəsini 94-cü ildə milli çempionatın oyunda düzdür, rəqib də o vaxtı bizdən qat-qat zəif idi, Pambıqçı Bərdə komandası idi. Ancaq bilirsiniz ki, belə taktik gedişlər elə sırf rəqibin zəif rəqib olanda həyata keçirilməyə çalışır, onu təmkinləşdirir. Hansı bir problemlər varsa ondan sonra düzəliş görünür. Vaqif Sadıxov, sabiq futbolçu, məşqçi, indi isə federasiya rəsmisi. Həmin oyunda köməkçi məşqçi olan Sadıxov 3 dəfə müxtəlif vaxtlarda millinin, Azərbaycanın flaqmanı Neftçidə daxil olmaqla bir sıra klubların baş məşqçisi olub. Qısa müddət Roberto Carloslu Rusiya Anjisini də çalışdırıb. Bəlkə də nəticələrinə görə çox adam onu xatırlamaz. Amma 26 ildir ki, az qala hər künc zərbəsi olanda Vaqif Sadıxov yada düşür. Azərbaycan sayağı künc zərbəsinin müəllifi kimi. Bəli, Vaqif Sadıxovun künc zərbəsindən taktik gedişi məhz belə idi, lakin futbolçumuzun zərbəsi alınmır. Ruslan Abuşov hal-hazırda Bakını təmsil edən Sabah futbol klubunun kapitanıdır. Yeni yaranan kluba onu böyük təcrübəsindən yararlanmaq üçün Neftçidən dəvət ediblər. Onun da Neftçi ilə bağlı xatirələrindən biri məhz Azərbaycan sayağı künc zərbəsi ilə bağlıdır. Abuşov kornerdən qolu Beşiktaşın şərəfini qoruyan Türkiyə yığmasının əfsanəsi, dünya üçüncüsü Rüştü Rəcbərin qapısına vurub. Nə olduğunu anlayamadan topu alara göndərdi Abuşov. Ruslan Abuşov. Əlbəttə, Rüştə qol vurmaq. Yəni, mənim üçün çox, yəni ki, həmin dövrəmlər üçün Rüştü Türkiyənin ən yaxşı qapısı idi və mənim üçün çox vacib idi elə bir qapısı qol vurmaq. Və həmin doğrudan, həmin tapışıq çox yaxşı alındı. Yəni ki, onlar da gözləmirdilər. Demək olar ki, elə mən 17 yaşlı yığmadan başlayaraq, bütün yığmaların təlim məşq toplanışlarında mən bəlkə bunu görmüşəm. İstər 19 millisi olsun, 21 yaşlarda olsun, hər zaman yəni ki, oyundan əvvəl danışırdıq ki, ilk tapışırıq küncdən zərbədə yəni ki, bu olacaq. Və çox vaxtda uğurlu alınırdı. Düzdür, qol olmasa da, amma ki, ən azından təhlükəli bir episod yaranırdı. Azərbaycan futbol tarixinin canlı əfsanəsi, keçmişinin və müasirliyinin ayrılmaz hissəsi, məğlubiyyətlərinin və şanlı qələbələrinin bir parçası Rəşad Sadıxov. 111 oyunla milli komandanın rekordçusu, 6 il ardıcıl Avrokuboklarda qrup mərhələsinə vəsiqə qazanmış Azərbaycan klubunun, Qarabağın kapitanı. Onun daha bir rekordu Azərbaycan sayağı künc zərbələri ilə bağlıdır. 2-0, 2-0, bravo Neftçi, Rəşad.
Ərşad Sadıqov. Bu korner ən çox məhz ona uğur gətirib. Qapıya doğru zərbə və uşaq olarkən tribunadan oynar izlərkən bu kombinasiyadan istifadə olunurdu. Sonra elə oldu ki, biz də Neftçidə, həm də Qarabağda, həm də Millidə bu kombinasiyadan istifadə edirdik. 4 dənə və yaxud 3 dənə qolum var bu kombinasiyadan bildiyim qədər, yadımda olan qədər. Mən məşqlərdə çox işləyirdi, həmişə rəqibə baxırdıq ki, rəqib bu kombinasiya ilə tanışdı-tanışdı, bu ölkəyə qarşı eləmiş-eləməmişik. Rəqibin düzülüşü künc zərbəsi zamanı çox önəm kəsb eləyir. Oyunları seçirdi, oyunun gedişatına baxırdıq. Yəni, qol lazım oldu eləyirdi, lazım olmayan da eləmirdi. Yəni, daima böləncinə bu kombinasiya ilə bağlı fürsət tapdıqda istifadə eləməyə çalışırıq. 2012-ci il Avropa Çempionatının seçimə mərhələsi. Gus Hiddinkin çalışdırdığı iddialı Türkiyə yığması Bakıya gəlib. Azərbaycanın dünyaca məşhur baş məşqçisi Berti Fox da sanki öncədən məğlubiyyəti həzm edib. Alman mütəxəssisdən ümidi kəsilən milli üzvləri kiçik yaşlarından ən yaxşı bacardıqlarına üst tuturlar. Qolu isə Rəşad Sadıqov vurur və sonda qələbə gəlir. Top yerdən çəkdiyi gol oldu. Oyunun dərəcəsi çox yüksək idi. Rəqib çox qüvvətli rəqib idi. Üst-üstə 3 məğlubiyyət almışdıq. Özüm Türkiyədə oynayırdım. Transfer olmuşdum, amma oynamırdım. Yəni, mənim üçün o qol çox dəyərli bir qol idi. Azərbaycanda bu qolların tarixinə daima yeniləri əlavə olunur. Zərbə olacaqmı? Gol! Bu ilin iyulunda Avropa Liqasının püşkü Azərbaycan üçüncüsü olmuş Səbail klubuna ən çətin rəqibi Rumıniyanın Universitatia Craiova klubuna qismət edir. Səbail Bakıda məğlub olsa da Craiovanın qapısından 2 qol keçirir. Onlardan birinin necə vurulduğunu deməyə yəqin ki, ehtiyac yoxdur. Belə ümumi planımızda var idi bu. Bir gün öncə hazırlaşmışdı. Amma alınıb alınmayacağını bilmirdik. Bir gün məşqdə hazırlaşdığımız vaxtda 2 dəfə elədik bunu. İkisində də elə bir kimi udar vuran məydində, ikisində də qol olmuşdu. Ümid eləyirdik ki, yəni oyunda alındıra bilərik. Elə oldu ki, alındı. Yəni sevindirici aldı ki, yəni illərlə bu gedə-gedə, yəni gedir hamımızda alındıra bilirik bunu. Dünya və Avropa çempionatlarının seçmə mərhələləri, Çempionlar və Avropa Liqasının oyunları və Azərbaycan çempionatının maçları. Yox, Azərbaycan Premier Liqasında bu qolu vurmaq demək olar mümkünsüzdür. Çünki kiçikdən böyüyə hər kəs az qala rəqibinin ürəyinin döyüntülərindən belə onların Azərbaycan sayağı künc zərbəsi edəcəyini bilir. İslam Kərimov uzun illərdir ki, uşaq məşqçisidir. Azərbaycanda böyük futbolçu nəslinin ərsəyə gəlməsində onun da əvəzsiz xidməti var. Kərimovun illərdir ki, öyrətdikləri arasında dəyişilməzlərdən biri də məhz Azərbaycan sayağı künc zərbəsidir. Bu künc zərbəsini ilk dəfə 1995-ci ildə mən hələ yığma komandada işləyəndə bunu bizim əməkdar məşqçimiz, Məşqçilər Şurasının sədri Vaqif Sadıqov gətirdi Azərbaycana. Vaqif müəllim bizi yığdı, dedi ki, belə bir künc zərbəsi var, ondan səmərəli istifadə edə bilərik. Başladıq onun üstündə işləməyə. Azərbaycanlılar bunu tez mənimsəyir, tez də qavrayırlar bunu. Yox, adi bir şeydir bu. Yəni, həmişə də biz bunu tətbiq edirik, öz effektini də veririk. Hətta mən neçə dənə beynəlxalq turnirlərdə iştirak etmişəm. Keçən il mən Gürcüstanda iştirak etdim turnirdə. 4 qol belə vurmuşdu. Hətta gözlərlə məhətdə qalmışdı ki, bu nə deməkdir bu? Yəni biz hələ gedirsən bundan istifadə edirik. Altıya bərabərdir, yerli ötürmə, Azərbaycan sayağı künc zərbəsi və gol! Xüsus insan ümumiyyətlə dünyaya gəlir ki, iz qoyub geçsin. Futbolda da bizim məqsədimiz məşqçilərin, bir futbolçuların da bir o qısa bir müddətdə, fəaliyyətdə nə isə qoyub gedəsən. Əgər bunu Vaqif Sadıqovun həyata keçirilən bir künc zərbəsi kimi qəbul olunursa, mən çox şadam. Ancaq mən istəyərdim ki, ümumiyyətlə, beynəlxalq arenada bu Azərbaycan sayağı bir künc zərbəsi kimi təqdim olunsun. Yəni, bu sırf Azərbaycandan, Azərbaycanda ixtira olunan və Avropaya, Avropada və Avropa üçün səs salan bir künc zərbəsi oldu. Birinci və ya Azərbaycan sayağı künc zərbəsi. Azərbaycan futbolunun 26 illik yadigarı.
küncdən başlayıb Avropanın mərkəzinə qədər gedən tarix.